Poesia de Aguilar. İrade Aytil. Yolum ocaq. İçimdə ürəyim kösöv. Çölüm ocaq, çölüm ocaq. Uzun bir yola çıxıram, yolum ocaq, yolum ocaq. Az gileylən, ruhum darda. Yer geyəcəm ilk baharda. Əməllərim günahlarda yolunacaq, yolunacaq. Əl qaldırdı rəqsə alım. Beyazlar mənə çox zalım. Tələsin, vida vağzalım çalınacaq, çalınacaq. Səni gözləyir, gözlərini bənövşən açmır, səni gözləyir. Yaz olsa da əsrini saçmır, səni gözləyir. Oyan deyir süb mehi, bükür boynunu ehi. Yarpağındakı şeyi içmir, səni gözləyir. Qorxur ya dəllər dəyər, qurur kol altda dəyə. Sözlüm gələcək deyə köçmür, səni gözləyir. Apardı. Əllərinin ətrini saçımdan yel apardı. Gözlərinin rəngini gözümdən sel apardı. Sənə olan nazımı, istəyimi, arzumu, gəncliyimin izini ağaran tel apardı. Bu sevdadan arındım, günahımda qorundum. Yolum sənə dar indi, məni bu yol apardı. Daş adam mı? Bahar qızı, baharına daş ələndi. Üşüdün mü? Pərən-pərən arzuları çimrinə daşıdın mı? Laylan beşik gördü mü heç? Bələdin mi dərdini heç? Səssiz evin sordu mu heç? Barlı bağlar yaşadın mı? Suç işlədin, suçun ögey. Varın ögey, heçin ögey. Qaç çölünə, için ögey. Sən biçimdə daş, adam mı? Yuxuma gəldim mi? Bu gecə son kəs ağladım sənin üçün. Ürəyimin çatından yol alıb, gözlərimdən damcı-damcı gilə-gilə süzülürdün. İçimdə böyük olan, bir olan sən göz yaşlarımda kiçilirdin. Elə kiçilirdi, kiçilmiş səni görməyim deyə başqa bir ürəyə bərk qısıldım və göy üzü hayqırıb ağladığı halda mən göz yaşlarımdan sonra haray saldım. Hağ çıxırdım, hönkürdümsə, içimdəki səni geriyə qaytaranmadım, içimdəki səni böyüdənmədim. Ağladıqca göz yaşlarım başqa bir ürəyə sızırdı. Ürəyimin qanını, qanını tutan bıçaqlarım hoylatdı sızdığı yeri. Öldüm diri diri. Söylə, bu gecə yuxuna gəldin mi bari? Qalmışam. Sağım ocaq, solum dərya, önüm dağ. Odla suyun arasında qalmışam. Bu dünyanın 7 rəngi var idi və mən niyə qarasında qalmışam? Doğulandan ruhum qında, dardadır. Başım odda, ayaqlarım qardadır. Mən deyənlər heç bilmirəm hardadır, yad deyənlər sırasında qalmışam. Ümidimi qara şala bükmüşəm, gözlərimə qəm toxumu əkmişəm. Bu dünyadan əllərimi çəkmişəm, sonsuzluğun çarasında qalmışam. Evim, bir libasda, bir geyimdə həmişə kasıb evim. Evlərə bayram gələndə boynunu qısıb evim. Pərdəsi qəmlən çözülü, içini yandırır çölü. Göz görəndə kinayəli, əzilib, susub evim. Əl açıbdı səsə küyə,
dua edib üzü göyə, qapımı bəx döyər deyə, səbrini basıb evim. Darıxmışam, söyləmərəm adını, qəlbi daşam, ay ömrüm. İstər havalın olub, dağlar aşam, ay ömrüm. Gizlicə yardan küsən, güzeydə qardan küsən, gülü bahardan küsən qaranquşam, ay ömrüm. Mənəm qəlb ərköyün, sirri içində düyün, dözəmmirəm, qoy deyim darıxmışam, ay ömrüm. Yazmayacağım sənə şeir, yazmayacağım sənə şeir. Son şeirimin sətirlərin boğazıma dolamışam, boğuluram. Ürəyimi yandırıb istəyimdən yandırıb qəhərlənən, dilimin ucunda kilidlənən kəlmələri, içimdən sökülən, kağıza tikilən ilmələri çözmüşəm, dağılıram. Yazmayacağım sənə şeir, ay şeirimin atası. Hər yetim şeirim doğulduqca, qınaqlarda boğulduqca, nənni ürəyimin, qəbir ürəyimin solur butası. Ağlarım, yağlarım, mənim şeir balalarım. Alın yazım, səndən xəbər gözlədim, Kipriyə qaş düşəndə. Quru-quru alışdım araya yaş düşəndə. Oxundan çıxıb yayım, oxuma, yatıb toyum. Ətaydı bu tapayım yuxuma daş düşəndə. Bu nə talə, nə yazı, abaharım, ayazım. Sən mənim alın yazım, alnıma qış düşəndə. İçində elə Ünvansızam, elə qəribəm, dilimdə danışan illər içində. Çırpılır daşlara ümid, gümanım, gözümdə çağlayan sellər içində. Saadət quşunu bulmuşdum zorla. Qanat saxlamadı yazımda durnam. Başımdan tökülür mutluluq, anam, ay günüm nazlanır tellər içində. Çölümdən gizlənib içimi uddum. Yurt yerim boş qaldı, köçümü uddum. İynə ilə gör qazıb günaha battım, bircə nur bulmadım illər içində. Aldanmışammış yazıma, göydən yerə sallanıram hər gün, bir dilim yanıram. Dözümü elə qısqanıram, inanırsam mən özümə. Biraz oyaq, biraz keyəm, mən ən ağıllı dəliyəm. İstəyirəm qapı döyəm, açılar mı o üzümə? Öldüm, amma yenə gəldim. Ölüm dirimə çox güldü. Ölüm ayağında bildim, aldanmışammış yazıma. Dan, bir ümidsən, asılmısan taleyimin budağından. Çiçək-çiçək bəzənsə də bar gətirmir budağından. Dönük bəxtim geri dönmür, iniltimi kiridənmir, ha sökülür, əridənmir sinəmdəki budağdan. Elə sakit, elə kürsən, bəzən qulsan, bəzən hürsən, olanları ömrə hörsən, ay dil, nə olar budağdan. İradə Aytelin şeirlərini dinlədiniz. Oxudu Mahəddin Əsgər.